Yaşı 25-50 arası olub, illərdir dil kurslarına müraciət etmələrinə rəğmən yenə də ingilis dilini öyrənə bilməyən insanlar Bu videonu diqqətlə dinləsinlər. Burdan mən xitab eləyirəm sırf o insanlara ki, illərdir ingilis dilini öyrənməyə çalışırlar amma bunu bacarmırlar. Xahiş edirəm bu klişəyə səslənməsin. Bilirəm, əksər kurs reklamlarının elə ilk cümlələri də məhz bu şəkildə başlayır. Amma mən burada bilisiz kəbə xitab eləyirəm. O insanlara deyil ki, onlar universitetə təzə daxil olublar və ingilis dilini öyrənmək istəyirlər və ya da ki mən burada hansısa tələbəni öz kursuma çəkmək üçün bax bu cür cümlələrdən istifadə edirəm. Mən spesifik olaraq o insanlara burada xitab edirəm ki, onların nə az nə çox ən azı 25, 28, bəlkə 30-dan ta 50, 55 yaşları var. Bəli, doğru eşitdiniz. Çünki mənə bu cənlərə müraciət edən insanlar çox olsalar da, mənim işlədiyim kontingentin yaş qrupbasına baxdığım zaman 80% 25-52 yaş arasında dəyişir. Dostlar, mənə müraciət edən insanlarla həmişə müəyyən bir danışıqlar aparanda, mən artıq müəyyən bir cümlələr var ki, onları əzbərləmişəm. Aydındır və o cümlələr haqqında çox danışmışam. İstəmirəm onları təkrarlayım. Sadəcə burdan bir ümid vermək deyil. Konkret olaraq onları inandırmaq istəyirəm ki, 50 yaşınızda olsa heç bir zaman nə ingilis dili, nə də ki digər dilləri öyrənmək gec deyil. 2 dənə misal verəcəm, ondan sonra təbii ki seçim sizindir. İngiltərədə yaşadığım zamanlarda mənim bir qonşum var idi. İngilis xanımı idi, yaşı da nə azdır, çox 70 idi. Və mən orada yaşadığım müddətdə təxmini il yarım onunla qonşu oldum və il yarımından sonra mən oradan köçəndə o xanım İspan dilini sadəcə olaraq dinləmə yolu ilə Parkda gəzəndə, maşında öz dediklərini deyirəm, İspan dilini mərmisəmişdi. 2017-ci ildə mən təkrar Londona getdiyim zaman qısa bir kursa qatıldım. Orada əsasən məqsədim ingilis dilini öyrənmə üsullarına baxmaq idi və orada gördüyüm bir kurs tələbələri məni çox təəccübləndirdilər. Təsəvvür edin ki, 8 nəfərlik bir qrupda ən aşağı yaş qrupu olan 23 idi, ən yuxarı yaş qrupu isə xanım Belə deyək ki, Erva Arvad 68 və 66 yaşlarında və onlar İspan idilər, tərsinə ingilisnə öyrənirdilər. Baxın, bunu niyə deyirəm? Əfsuslar olsun ki, Azərbaycanda təhsili limitliyiblər, ancaq məktəb, universitetə və təhsil yaşını da limitliyiblər, ən çoxu 22-23-ə. Yəni magistru qurtardan hər şey bitdi. Bu kökündən yanlış bir düşüncədir. Xüsusilə bax bu günləri elm, texnologiyanın inkişaf etdiyi bu müasir dünyada siz heç vaxt qoca deyilsiniz. Aydınlımı, gocalıq təbii ki yaşda olur, zehniyyətlərdə olur yoldaşlar. Və mənimlə bu gün işləyən yüzlərlə 25-52 yaşında olan insanlar da bunu artıq təsdiq edə bilərlər. O daqıqda çox uzatmayacam. Mən sizdən həmçinin də xahiş edirəm Ümidinizi üzməyin, mənə müraciət eləyin. Yeganə istəyim odur ki, əminəm ki, bu qədər kurslardan sonra onsuz da ən azından elementar səviyyədə oxuyub başa düşmək qabiliyyətiniz vardır. Mənə müraciət eləyin, mən sizə elə rəpil proqramla təmin edəcəyim ki, bundan sonra artıq ingilis dili travmalarınızçı var, onları yox eləyəcək və ingilis dilini bir məktəb fənnli kimi deyil, sırf olaraq həyatınızı dəyişəcək bir bacarıq kimi baxacaqsınız. Hər birinizə dəvurlar hazırladım. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.